Asan xidmət bugündən kupçaların verilməsinə başlayıb. Artıq bununla bağlı asan xidmətə olunan müraciətlərə baxılıb, xidmətə əlavə olunan yeni siyahıda mənzillərin ilkin çıxarışlarının verilməsi, o cümlədən fərdi yaşayış evlərinin, həyət evlərinin təkrar çıxarışının verilməsi daxildir. Vətəndaşlar qanunvericilə müəyyən edilmiş sənədləri təqdim etməklə əlavə 7, 14 və 20 günə əlavə xidmət haqqı ödəməklə o sənədləri əldə edə biləcək. Çıxarışın, kupçanın alınmasına dair dövlət rüsumu 30 manat miqdarındadır. Əlavə 50 manat texniki pasporta görə dövlət rüsumu ödənilməlidir. Həmçinin mənzillərin qeydiyyatı alınması, yoxlanılması və müqayisə edilməsinə dair 20 manat xidmət haqqı və mənzilin texniki inventarlaşmasına dair 50 kvadrat qədər mənzillərə 12 manat miqdarında xidmət haqqı müəyyən edilmişdir. Asan xidmət mərkəzinə bugün həyət evlərinə, daha dəqiq fərdi yaşayış evlərinə kupça almaq üçün çoxlu müraciətlər olub. Əslində isə həyət evlərinə yalnız təkrar çıxarışın verilməsi barədə dəfələrlə məlumat çatdırılıb.